Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ramazan bayramı ilə bağlı müzakirələr davam edir. Qafqaz Müsəlmanları İdarəsinin verdiyi fitvaya görə aprelin 21 Ramazan bayramıdır. Artıq bayram namazı qılınıb. Qmidən bildirilib ki, bugün oruç tutmaq günahdır. Global Net xəbər verir ki, bəzi qruplar yenidən çaşqınlıq yaratmağa çalışır. Bayramın bugün olmadığını, orucluğun devam ettiğini deyirlər, bu haqda sosial şəbəkələrdə təbliğat aparırlar. Bu qrupların İrana bağlı olması ilə bağlı iddialar səsləndirilir. Bəzi rayonların axundları bu təxribatlarda birbaşa iştirak edir. Məlumatda deyilir ki, İmişli rayonunun axundu İrandan aldığı tapşırıqla Ramazan bayramının bugün olmadığını elan edib. Rayon sakinləri iddia edirlər ki, axund İrandakı mərkəzlərdən göstəriş aldığı üçün belədir. Xatırladaq ki, Prezident İlham Əliyev xalqı Ramazan bayramı münasibəti ilə təbrik edib. Azərbaycanda Ramazan bayramı bugün qeyd edilir.